Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Triginta Septum kanalına baxırsınız və bu dəfə Kratos'un qabağından yox arxasından başlayıram, daha doğrusu arxa kamerasından və God of War seriyasına davam edirik. Keçən bölüm 1 saat, bəlkə də 1 saatdan biraz az, bəlkə də biraz çox, sadəcə peçimizə odun qoydular. Mənə bu vəziyyət ləzzət eləmədi. Mənə elə gəlir ki, biz hələ güclü deyilik kifayət qədər ki, 8-ci səviyyələrin peçinə qoyaq. Ona görə də onlar bizim peçimizə qoyur. Və Mimir yenə başladı boş-boş danışmağa, amma sonra danışar. Gəlirik bura Çurun... Çurun məbədinin altına gedirik ki, Çurun xəzinəsini götürə... Oy, nə pis səs çıxardı la. Aha, aha. Səhvdir. Aha, bu bir. Nə pis səs çıxardı la. Hə, heç nə, Çurun məbədinə gəldi ki... Oh, 3 dənə. Qəşək. Çürün məbədinə gəldik ki, qara Jotunheim daşını tapaq. Üpsu. Hə, məncə biraz gücləndirmək lazımdır Kratosu və oğlunu. Və biraz gücləndirdikdən sonra artıq qayıdırıq təzindən keçməyə. Tirin körpüsü. Yaxşı, körpüsünü aldı. Gözü görüm, gözü görüm. Bizdə hər şey güclüdür mü? Məsəlçün, zirh, zırh. Zırhı yaxşılaşdıra bilərəm. Yox, xeyr ola. Niyə? Niyə yaxşılaşdıra bilmirəm? Gəlin bunu satın alaq. Bir də bunu satın alaq. Yox. Hə, yox. Satın alaq. Satın alaq, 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 alaq. Çünki Spartalı gücünü yaxşılaşdırmıraq. Aha, bu nədir? Hekayə? Bu türdür amma hissə yoxdur deyir. Deyən. Tür elə bilirdim tanrıdır, div deyil. Hə, amma türü hamı sevirdir, nəhənglər belə. Məndən başqa ancaq ona xüsusi görüş verdilər. Görüş dediyimiz xüsusi gözlə görüşdə, yəni. Deyir, məndən başqa ancaq ona veriblər o xüsusi görüşü. Davay, oğul. Sən, gəl, səni oxumağa öyrədim. Buna ehtiyacı yoxdur. Sən bu qədər bir şey öyrətdin mənə. Gəl, bir dəfəndə mən sənə öyrədim. Hə, yaxşı, öyrət görüm. Atrey. Atrey. Gəl, come on. Danışa bilirsən, oxumağı da öyrənə bilərsən. Oxumağı biliyorum. Amma başqa dildə. Sədə yarı yoldasan. Hə, hər run hansısa başqa bir əşyanı ifadə edir. Tanrılar. Gözdə tez edirəm, yox, soğuk içinə. Zəbaq çuyur. İyi hiss edirsən. Da, çuyur. Naşatır iyi hiss. Yağış ilənir. Daşdiyom? Oh! Kim dala? Kimsə Spartan! Modi! Я заслужил этот молот! А теперь все решат, что я получил его! Потому что магнит меня засмеют. А, дер. Мен о мы çəkici istəyirdim. Pak edirdim türlər demiş. Amma ham indi elə biləcək ki, magni öldü deyə götürdüm onu. Ona görə də deyir, səni öldürsəm amma elə hiss eləməyəcəklər. Tupoysan. Yox, tupoysan sən anana belə oxşamısan, yoxsa dədən tupoydu. Aha. Ox, yazıq uşaq. Dur, Kratos, dur. Anam haqqında heç nə bilmirsən. Düzdür. Amma yaxında sən haqqında hər şeyi biləcəm. Sən mənim yeni qardaşım olasın. Babanı, atanı öldürəndən sonra. Aha, aha. Buna bax, Zamkaniyə verdi uşaq, The Forest həkimi. Oy, deyir, Zamkaniyə verdi, xarab oldu deyəsən. Davay, Sparta gözünü işə sal. Solda işə. Qəşək. Gəl indi o çəkici Odinin 5-ci nöqtəsində. Odin yox, Modinin. Modinin 5-ci nöqtəsində soxaq. Epilyasiya edək içərdən. Aha. Git.
Aha. Yok. Yine çözeceğiz. Uşak öldü. Brat, uşak. Atrey. Onu tez Frey yapar. Yoxsa başka yol yoxdur. Neyse, gururunu sox içi ve Kratos ve apar onu Freya'nın yanına. Bu alta ara getdi. Hastalıq. Freya'dan yardım istedim. Neyse, gel bu dəfə gururumuzu, Spartalı gururumuzu soxaq içeri dərinliklərə və gedək Freya'dan üzr istəyək və kömək istəyək. Məncə üzr istəməyəcək, amma azından kömək istəyə bilərik. Buna bax, qəribə deyə ətraf buna bax, elə bil köz sürgü. Davay Freya'nın, qayığın içine qoy onun, Freya'nın evi yaxındadır burada. Buna bax, göy qırmızıdır. Uşaq deyil, elə bil çıxotqadı nədir, bir dən ona baxın. Buna baxın, göy qırmızı qəribə. Çox qəribədir. Fikir verin minin ətrafa, göy qırmızı, qara buludlar. Ya Kratos'un gözünə belə görünür hər şey. Mənə Freya'nın yanına lazımdır. Freya hardadır bu arada? Freya buradadır. Freya'nın yanına necə gedək? Freya'nın yanına bu tərəfdən. Hə, düz gedirik. Yox, düz gedirik. Buradan çıxmışdıq keçən dəfə. Cadı mağarası. Hə, düz. Odin səni axtarır. Hətta onun qohumlarını öldürməyə başlayandan bəri. Freya'nın meşəsi onun üçün bağlıdır, ona görə ora getməliyik. Uşağa kömək eləyə biləcək kimsə var olsa, o da Freya'dır. Deyir ki, kəllədən soruşuruq ki, bəlkə biləsən nə baş verir uşaqla. Deyir ki, bu nəsə psixoloji bir xəstəlikdir. Deyir, elə bir psixoloji nasazlıq fiziki nasazlığa sönür. Tanrılarda belə şey olmur, amma özünü ölümcül, yəni özünü insan bilən tanrıda təxmin eləməyə belə qorxuram yəni. Yəni Atrey bilmir axı tanrıdır. Ya azından yarım tanrı. Yoxsa tanrı bilmirəm. Əslində onu bilmirəm da tanrıdır ya yarı tanrı. Nəsə gəlin Atreyi tanrı kimi götürək. Çünki Kratosun özünü tanrı götürək. Tanrının oğlu tanrıdır yəqin ki. Nəysə də yarı tanrı, tanrı nə fərqi var? Atrey bilmir axı yarı tanrıdır ya tanrıdır. Ona görə də bu xəstəliyi onda var. Amma deyə də bilmirik. Çünki Kratos gizlədib də onun keçmişi, öz keçmişini bundan. Gedək görək nə olur. Gəl, köməklə. Köməklə nədir? Frey aparaq ki, köməkləsin. Bu nədir la? Kimsə ilanı çağırdı. Hə, kimsə ilanı çağırdı. Niyə? Kimsə niyə ilanı çağırsın ki? Qəribədir. Kim çağıra bilər ilanı? Uyda, çox maraqlıdır. İlanı kim çağıra bilər? Odin, Thor. Nə mala. Qızdırması qalxıb o çalxalanır. Pisdir vəziyyəti, tələsmək lazımdır. Tələsmək lazımdır dedi və heç nə dəyişmədi. Fikir verin, eyni addımla gedir. Freya! Qapını aç! Bizə kömək lazımdır, gözü Kratosun səsinə keçin. Qadın, eşitsən məni. Təncilidir. Məhələdə tanrıyam, get. Uşaq xəstələnir. Freya.
O hastadır. İdiom. İçəri gedək. Bu elə belə xəstəlik deyil. Oğlanın əsl təbiəti, sənin əsl təbiətin onunla döyüşür içində təbiəti. Nə qəşə kravat var ha? Çox rahat görünür. Adam yatmaq istəyirlər. Так это из-за меня. Ha, bu mənə görə. Bu mənə görədir deməli. Sən kömək eləyərsən? Конечно. Әлбәттә. Только за лекарством тебе придётся пойти в Хельхейм. Amma dərmansın Helheimə getməlisən. Lənətlər körpüsünü qoruyanın ürəyi lazımdır. Hel, ölülər dünyası. Burdakını yox. Огонь там не горит и не огонь. Алолар orada yanmır və orada heç bir orada heç bir alov yandıra biləcək güc yoxdur. Sənin baltan isə ona kömək eləməyəcək, ona başqa silah lazımdır. Başqa silah versən mənə. Onda evə qayıtmalıyam deyir. Evə qayıtmalıyam. Və basırdığım keçmişi, unutmalı olduğum keçmişi qazıb çıxardım. Yox. Yox, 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 yox. Bir dənə bomba təxminim var. Bu Helheimə giriş açacaq. Orada olanda lənətlər körpüsünə nə olur olsun keçmə. Sox çivər uşaq, burada çox önəmli bir tema var. Təxminim var, bir dənə çox belə motion təxminim var. Əsirəm başa düşsə tüklərim biz-biz olub bir dəqiqə. Motion bir təxminim var. Uşağın sağ qala bilər, orada lənətlər körpüsünü qoruyanın ürəyi lazımdır sənə. Ged o ürəyi götür. Nilfheimlə. Helfheimlə, pardon. Nilf yox, Helfheim. Freya. Son dəfə danışanda. Heç, yox. Sən Tanrının sözlərinə güvənməməlisən. Üzr istəməsən də olar. Əsas da mənim yanımda yox yəni. Mən ona baxacağam. Abi, məni qızın səsini Kratosuna tərcümə elə. Kratosun səsindən. Mən ona bir ana kimi baxacağam, rahat olma. Nəysə, Freya düşündüyümüz qədər də pis qadın deyilmiş. Çox zor qadındır. Uşağı sağaltmaq üçün Helfeyindən, Helfeyim, nəysə, ölülər dünyasına getməliyik. Ölülər dünyasında alov yanmır. Bizim baltamız ona görə işitəmir. Və Kratos dedi ki, keçmişini qazıb çıxarmalıdır. Bir dənə motion təxminim var. Kratos oyun seriyasını sevmə səbəblərimdən biri. Əgər odursa, yəni nəysə də, yəni bu oyunu daha çox sevəcəm. Nətərsən, brad, deyir, eləməli olduğum şey eləyəcəm. Azından bir bölüm uşaqsız gəzək. Şükür, beynimiz sakitləşəcək. Aha. Ooo, bu nədir ala? Kimin yıldırımlardır? Odinin poxları olmasın? Ooo, ciddi-ciddi düşünmə tərzi, ox. Ciddi-ciddi durub düşünür, oş, oş. Mən təxmin elədiyim bir şeydirsə, yəni, nə bilim, bu oyun möhtəşəmdir də yəni. Mən təxmin elədiyim bir şeydirsə, həqiqətən də superdir də yəni. Kratos başladı, nəsə, quruza düşdü. Kratosun quruza düşdüyünü görmək çox nadir haldır da, yəni fikirləşin. Hə, nəysə, uşağın, dediyim ki, bir daha təkrar eləyim, bilmirəm, deyədim, demədim. Bir dənə lənətlər. Oh! Oğraş da Afen Asenadır bu. Afen, Afin, Afin Asena, nə bilim. Nə deyirlər ala buna? Kratos öz əlinlə öldürüb bunu. Əvvəlki bölümlərdə. Afina. Afina, hə. Niyə Afina? Niyə yadına saldı bunu? Beynimdən çıx. Brat, sən də keçmişindən qaçanmayasın, ey. Durun, mal kimi dayanıb baxır, ey. Afina. Afin. Hə, nəysə, uşağı sağaltmaq üçün ölülər dünyasından Helfeyimlə
Hansısa lənətli körpülərin qoruyucusunun ürəyi lazımdır. Onu qopardıb gətməliyik. Orada bizim silahımız işləmir. Bir daha təkrar edeyim. Yəni sözü nəyə gətirirəm də? Yəni siz məntiqi tutun da. Kratos keçmişini qazıb çıxartmaq istəyir. Məcburdur çıxarmağa. Athena'nı görür. Niyə Athena'nı görür deyəcəm. Evinə qayıdır. Keçmişini qazıb çıxarmağa. Sual, hansı keçmişini? Bu arada əlini yavaş-yavaş sürtür. Qollarını. Yuxarıda adama baxın, orada kimsə dayanır, gəzir. Düşmən. Məncə əsas oyunun əsas divizindən sonra başlayır da, yəni o actionımı deyim, həyəcanı. Mənə gəlir ki, indən sonra, yəni oynayırıq biz oyunu. Ya indiyənə kimi oynadığımız giriş idi sadəcə. Çünki mən təxmin elədiyim şey düzdürsə, əsl God of War gəlir, əsl müharibə tanrısı gəlir. Of, of, of. Nə? Nə? Di get. Get burdan. Bunlar gəlir, bax belə qoyur birinci. Aha, bunlar şey eləmir. Aha, ayda, bunlarla əllə dalar. Bunlarla əl... Nəhlət şeytana. Of, necə zəhləm gedir bunlarla dalaşmaq. Necə zəhləm gedirəm. Bunlar ardan çıxdı, bax, mənim evimin ağzında. Arxanda. Aha, Mimir... Mimir o bilsiz nədir? Maşında arxaya verəndə o kamera var, bax ondandır Mimir. Dayı onun adı nədir bilmirəm, maşın sürən deyiləm çünki. Aha. Di get. Bunlar niyə çıxır, ey çoxalır? Yaxşı ki, bunun başını qoparaq. Bunlar niyə çox alır bunlar mən çönəndə, yoxsa nə? Ox, nə dəydi? Ziri həqiqətən çox super dəyir də bunlara. Bu da belə. Di get. Eşdi səsi. Bunu götür. Bunu da götür. Bu nə verdi? Can verdi yoxsa puluydu? Aha. Əfsanəvi moment gəlir. Təxmin elədiyim düzdürsə. Of. Bax, bu dəqiqə mən göstərə bilmirəm sizə, amma tüklərim biz-biz olub da, yəni məncə düz təxmin eləmişəm. Athena, nə bilim, qolunu qaşımağı, keçmişini eşələməyi. Davay, tez çıxar, amıq tez çıxar, oğraş dələ bil, unboxingdir. Sən öldü, düz təxmin elədim. Oğraşdı, düz təxmin elədim. Həmin o əfsanəvi ət çəkən qılıncılar, xaos qılıncı, blyaaa, kayf. Prosta kayf. Prosta kayf. Prosta zor kayf. Sekas.
Bu dəqiqə Kratos nə elədiyi kimi eləyirəm də. Yəni ləzzət alıram bu dəqiqə bu momentdən. Başa düşürsünüz siz, möhtəşəm andı bu. Nigde ty ne spriachishsya. Heç harda gizlənə bilməyəsən, Spartalı. Nə qədər istəsən, həqiqətən qaça bilərsən, heç nə dəyişməyəcək. Sağ çıxı, qılınclar gəldi. Qılınclar, xaos qılıncları gəldi. Atsom. Athena rədd oldu başından. Deyir, nə də olur olsun, bir həqiqət var ki, qaça bilməyəsən, dəyişməyəsən. Sən həmişə canavar olasan, yəni vəhşi olacaqsan. Ay, sox çıva Athena. Bilirəm. Amma sənin canavarını deyiləm də, indən sonra sənin vəhşini deyiləm mən. Kayf, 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 kayf. Mən bu oyunu alacam. Amma indirmə üçün. Ya keçsəm belə, Mağın oyunu olsa belə, mən bu oyunu özüm üçün alacam ayrıca. Çünki bu əfsanəvidir, başa düşürsünüz. Görək deyir bu qılınclar nə işə yarayır. Bu xaos qılıncıdır, başa düşürsünüz. Bu. Bu. Möhtəşəm. Möhtəşəm. İnanın ki, gecə olmasaydı qışqırardım da, yəni. Mən saxlamaqmı olaraq xaos qılıncı, başa düşürsünüz. Bu ən sevdiyim silahdır. Yəni bu oyunu oynayandan sonra bu silahların təsiri, ya birinci, ikinci hissədən söz gedir. O silahların təsiri məndə hələ də qalmışdı. Başa düşürsünüz? Hər yerdə bu silah axtarıb gözləm, hər oyunda. Və əfsanəvi kombolar da qalıb. Buna bax. Əfsanəvi hərəkətlər də qalıb. Ya hamısı bu hərəkətlər hamısı birincidə, ikincidə var. Va bu ümid edirəm ki, yeni kombolar da açmaq olur bundan. Yəni təkcə bundan kifayətlənmir. Çünki açmaq olursa bu, siz bir dənə bu qılınclara baxın. Niyə təxmin elədim? Bir, Kratos öz qollarını qaşımağa başlamışdı. Əsas məsələ bu. İkincisi, Kratos keçmiş məsələsi qaldırdı ortaya. Üçüncü, Athena söhbəti. Athena söhbəti niyə mənə ipucu oldu? Çünki əlimizdə gördüyümüz ən sonuncu xaos qılınclarını Athena hədiyə eləmişdi Kratosa. Yəni bizim əvvəlki qılınclarımızı Ares vermişdi, birinci qılıncları. Sonra bilmirəm necə oldu, ikinci, üçüncü. Neçənci sayını bilmirəm, amma aha, xaos qılıncı üçün xaosun qılıncları 2, balta 1. Yox, mən ancaq bununla döyüşəcəm dayı. Buna bax. Əfsanəvi qılınclardır. Deməli bu qılıncları biz Athena veribdi. Düzdür, biz onu sonra öldürdük, amma nə istəyəm. Nəysə, bugün deyəsən mən oynamaq bəxtim gətirmir heç, çünki fikirləşin ki, 5 dəqiqədə oyun oynayıram, 5 dəqiqədə bəlkə 3 nəfər zəng elib də mənə. Elə bil ölmüşəm, basıran yoxdur. Axtarır hamı məni. Bir dənə buna baxım, bir dənə buna baxım. Kaos, Chaos'un qılıncını, runik? Nə? Bu nə dala? Bunun sapını da dəyişmək olur. Sapını da dəyişmək olur. Sapından əlavə 2 dənə güc əlavə eləmək olur və yetənəklər açmaq olur. Uy da 11700. Uy da yaxın döyüş. Ay elementsel satışma. Ay da kayf deyə bu. Siz bir dənə buna baxın, burada nələr var. Bu əfsanəvidir. Bunu açmaq lazımdır. Sonra budur. Bu nədir? Bu var onsuz da bizdə. Bu. Bu nədir? Ay da. Bu kayfdir. Siz bilirsiniz nə qədər mən bu dəqiqə kayf alıram. Siz mən nə bilim, təxmin eləmişdim ki qayıdacaq da. Çünki qolunda bin falan, nə bilim, qolunu qaşımağı tez-tez. Amma nə bilim. Cidden, belə gözlənilməz idi. Yəni, ümid eləyirdim, amma demirdim ki, düşünmürdüm ki, həqiqətən də olacaqdır.
Deyirsən mənlə danışmırdın orada. Mənə danışmaq istəmirsən heç nə təsadüfən. Sirrlər saxlamaq məsələsində mənə tay bərabəri olan yoxdur. Nəsə olsa müraciət elə. Ha. Deyir, evcə başa düşdüm ki, sən Yunansan, deyir Afina. Afinadan başa düşdüm, Atina'dan. Türklər Atina deyir deyəsən. Ruslar Afina deyir. O, səndən çox qərbə sehir ilənir. O nə də deyir? Heç belə bir şey görməmişdim deyənə kimi. Ailə qılınzarıdır? Yox. Və heç o olmayacaq. Evlət, Mjolnir'i biz yaratmışıq Thor üçün. Keyfiyyətdən başım çıxır və bu çox gözəl işdir. Balaca xırda gədə hanı bəs? Xırda uğraş hanı deyir o, xəstədir. Yaxşı da, nə oldu? Ay, sir, yox, nə? Mənim günahımdır deyir. Və bunu mən düzətməliyəm. Hamımız öz hesablarımızı ödəməliyik gecəcəcə. Necə kömək eləyə bilərəm ona? Mən ki, bacara bilirəm, bacarıqlıyam. İstəsən, mən səndən gedim. Yox. Sənin işin buradadır. Kifayətdir. Yaxşı, de, onda hara gedsin? Ölülər dünyasına. Helheim? Ooo, məsələ ciddidir, deyir. Amıx, göz qulaq olacam sənə. Diyan, göz qulaq olma, Diyan. İmal et, göyüş zırhı, bilek zırhı, bel zırhı, baltaq qabzası top. Bel zırhı da nədir? Yolcu ya savaş kəməri. Yox, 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 yox. Qəşəkdir, vit fasonu qəşəkdir, amma zəiflədir mənim gücümü. Burada hər şey gücümü zəiflədir. Hər şey. Bir dənə bunlardan başqa. Bir dənə bu qəşəng olar, pasta bunun ikinci səviyyəsinə qaldırmaq lazımdır. Bilek zırhı, tılsım, tılsım nədə ola? Leviathan baltası gelişdir. Kaosun qılınçlar, kaos alevi lazımdır mənə. Bu deməli runik zərbə vurur, ha? Leviathan qüvvət verir. Bu amma runik vurur, ha? Deməli, kaos qılıncı runikdən asılıymış, həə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 
Cinnetkarın diriliş taşı. Belə baxanda bizi ortadakı bəhs eləyir. Düzdür, bizi dirildən olmayacaq indi, amma nəysə də. Allah'ım, hər ehtimala qarşı. Satın nə sata bilirik? Diriliş taşları yox, epsonlar yox, əsərlər. Bunu sataq gə. Bununla bizə lazım deyil. Deməli bu kaos qılın. Deməli denən ki oyunun əlap əvvəlindəyik hələ. Oyunun lap əvvəlindəyik ki. Gəlin ölülər dünyasına gedək. Aç görüm. Oh, hiss edirəm ki nəsə çox əylənəcəyik. Özdə belə dəhşət də yəni. Hə, Helfeymə gedə bilirsənsə. Nəysə, Helfeymin açarı var bizdə. Helfeym hansı tərəfdədir bu arada? Aha. Vanaheim. Jotunheim. Alfheim'ə gəlmişik. Helfeym. Babu, bura getməliyik. Helfeym. Diyara git. Davay. Və bacardın. Həqiqətən də ora gedirik. Yox, amıq. Nə bilirdin bəs? Bə nə bilirdin? Nəyə gəlmişik biz? Nəyə görə bu qılınçları götürmüşük? Uf, kayf qılınçlardı. Bu silah son... Neçə il deyim? Kratos'un oyunu birinci hissiyası neçənci ilə gedib çıxır? 2000 neçələrə gedib çıxır? Nəysə, deyək 2010 deyək də şərt olaraq. 2010-dan bəri mənim ən sevdiyim silahdır da yəni bu. Hətta daha əvvəl, əgər daha əvvəl çıxıb, daha əvvəl çıxıb oyun təbii ki. 2000 neçədir? 2006-dır, 2009-dur, 2008-dir. Nəysə də, yəni o dövrdən ən sevdiyim qılınclardır da, ən sevdiyim silahdır.
Bu nədir? Daş. Prosta daş. Aç görüm, aç. Neyse, qismət olsa bir dəfə uşağımızla bura gələr bu ölülər dünyasına. Nəsə olsa qoruyacam, xiyər burdadır sırası. Ləzzət edir bu cüzələr mənə. Fürsətdən istifadə edərək deyirəm ki, sənin planın çox pisdir. Və Odin belə Helfheim'in soyuğuna dözə bilmir. Uf, bölgə kəşf edildi Helfheim. Oy da, bu nə dala, ürəyim sıxıldı girən kimi. Ay da, bu nə dala, ürəyim sıxıldı. Bu həmən mostdur. Yox, hələ dünyalar arasında olan körpü deyik. Qabağa getməliyik deyir, amma gözdə bir dənə hələ qabağa getməyir. Uşaq gözləyər. Mən də ümid edirdim ki, bura heç vaxt bir də qayıtmayacam. Bu nədir belə, belə mavi, yaşıl şeylər, onları hələ ki açmamışıq. Yəqin ki, bu dünyada açacaq onu. Təxmindir sadəcə. Siz indən sonra sizə qurtuluş yox deyə məndən. Bu göyə tullayır onu, bax. Bu, əfsanəvi Kratosun hərəkətlərindən biridir. Sol düyməni basa saxlayanda heç nə olmur. Amma sağı basa saxlayanda göyə qaldırır, yaxşı. Həmişə bu qılınclardan bunları belə... Qabları döşəyərdik, çox rahat şəkildə, öyle kayf tutardıq. Burada ümid edirəm, burada alma var. Can doldurmaq üçün. Yox, o! Spartalı hücumu. Ümidi də göstər görüm. Qəşək. Q və sol, yaxşı. Onsuz da başqa gücümüz yoxdur, hələ ki bunu açırıq. Qəşək, bunları deməli bu qılınclarla doğruyuruq. Vso, indi. Siz bu gözəlliyi görürsünüz də, yəni. Burada heç şərh eləməyə belə ehtiyac yoxdur. Bunlar partlayan poplardır, bunlara bizə dəymir partlayır, başa düşürsünüz. Çünki məsafədə saxlayırıq bunları qılınclarla. Kayfdir. Bu oyunu sevirəm. Başa düşürsünüz. Bu oyuna gündə 1 saat ayırırdım. Sən 2 saat ayıracam. Başa düşürsünüz de onu. Buna bak. Kayfdir. O ölürlərdi. Orada yenə yaşıl bir şey var. Buradan çıxa bilərəm. Yayımda sandıqdan zatdan var və bəli. Ayda, kim sağ qalıb orada? Nəsə düzgün deyil. А если врата закрыты, значит Хель и впрямь переполнился. Без Валькирии некому судить и отбирать мертвых, и все попадают сюда. Deyir, nəsə, Nitodov söhbət deyir, burada ancaq təzə ölənlər olmalıdır, amma indi çox adam var, ruhlar. Deməli, belə çıxır ki, Hel dolubdur dibinə qədər və Valkiriyalar yoxdur deyə, onları hökum eləyən, o hökum oxuyan yoxdur deyə. Sual, Valkiriyalar niyə yoxdur? Valkiriyalar niyə yoxdur? Və əbşəm, da hel dolub dibinə qədər. Darvacalar bağlıdır və Valkiriyalar yoxdur ki, bunları şeyləsin. Belə deyim, da ruhlar məhkəməsinə çıxarsın bunların hamısını, bunlara hökum oxusun. Yaxşı. Bağlıdır, indi nə varıq deyir. Buna bizdə yaxşı bir cavab var, amma cavab söhüşlə deyə demirəm də yəni. O zarafat eləsən belə inanmıram ki, çox uyğun ola. Çünki sadəcə başsın. Bu tərəf.
Of. Maraqlıdır. Mənə bu dəqiqə əslində oyunun hekayəsi get-gedə daha çox maraqlı olmağa başlayır. Çünki Valkiriyalar niyə yoxdur? Valkiriyalar ölülər dünyasında olmalıdır həmişə. Onda niyə yoxdur? Niyə yoxdur Valkiriyalar? Maraqlıdır. Şey. Buna bak. Qəribədir. Nəysə, gedək ümid edirəm ki biz də yəni oyunun gedişatında izah edəcəklər də ki Valkiriyalar niyə yoxdur. Hara itiblər, hara yox olublar. 100% nəsə Odinin poxlarıdır. Çünki bu oyunda hər şey Odinə gedib çıxır. Məlum olur ki Odin nəsə pox yiyir. Разбойники, что мы убили рядом с вами, бура geldiler. Вернулись так быстро. Время в разных мирах течёт по-разному, особенно если речь о мире духов. Как свет Альфхейма? Как раз наоборот. Озеро душ течёт быстрее, чем время в Альфхейме, но время в Хеле идёт медленнее, чем в Мидгарде. Это, конечно, запутанно. Это хорошо. Neyse, taş baş kaldım. Çok garibə şeydən danışır. Быстро схватываешь. Hə, Alfheim-də zaman daha sürətli gedir Alfheim-in işığında. Yuxarıdakı nesnələri yaxmaq üçün L kontrol düyməsi, nişan, nəysə, hə, yuxarı çıxmaq lazımdır. Belə eləməklə, hə. Qəşək. Nəysə, Alfheim-də zaman sürətli gedirdisə, burada zaman daha gec gedir. Yəni, ona görə də uşağın yanına elə bil ki, tez qayıtmış olacaq. Hə, nə vardıq indi? Mən sandığa görə əslində onu elədim, orada sandıq var idi çünki. Hə, o tərəfdə də var, hə, gördüm. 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 O tərəfdə də nəsə var. Aha, nə idi bu? Prosta gümüş. Yaxşı, prosta gümüş də qənimətdir də, yəni hər nədir. Aha, düşdü sandıq. Burdan mı götürürəm sandıq, hə? Getdik. Pul önəmlidir. Pul çox önəmlidir. Pul əslində Liboy oyunda önəmlidir. Gedəkdən burada da yaşıl bundan var. Aha! Nə oldu la? Aha. Bu nədir la? Bax, belə zor məsafə saxlaya bilərik. İps, bir dənə belə yansın bu öz-özünə. Burası bunlar da çox pis dondurur ha. Yox, bu qılınclarla belə deyim, həvəsim daha artdı oyuna. Onsuz da həvəsli idim oyuna. Amma belə deyim də, oyunun əvvəlində biraz məyus olmuşdum Kratos'un qılınclarını itirmişdi deyə. Amma sən demə itirməyib, prosta gizlədib. Mənə də maraqlı idi ki, Kratos bu Valhalla-dır deyir. Helin içindədir. Yox, Valhalla Asgard-dadır. Ara ancaq dostoyn oğlanlar düşür. Hel isə deyir, hörmətsizlər üçündür. Разве стареть это бесславие? Ну, никогда ведь не поздно взять в руки оружие. Hə, vəşim, qocalmışlar və xəstəlikdən ölənlər üçündür bura Hel dünyası. Asgard-dakı Valhalla isə... Uyda, orada şey var. Hə, qayıtmalıyam. Asgard-dakı Valhalla isə əsl döyükçülər məkanıdır zat. Hmm, başa düşdüm. Kratos da deyir, Nivjeli deyir, qocalıqdan ölmək dostoyn ölüm deyil. O da deyir ki...
baxma da. Əlinə silah almaq, hər zaman silah almaq dostoyun bir şeydir, deyən. Хотя и вреда особого я от не этого, вода... полагаю, не будет. А еще живым будет проще попасть в сердце Хельхейма. Только вот какой безумец туда полезет по своей воле? Один гёздный гёрм, морда один гёздный цыксон. Гёздный гёрм. Бина на бумена лезет элемер, бабеле яваш яваш чупка ахмага. Эвеле ядам надо, че хоппана билирдин габага бирес узната билирдин. Да, я морда мен один пухну гёрм. Чабра гёрм. Bir. Şu. Orada o var. Ama ora necə çıxıram? Mənə maraqlıdır. Bax o. Mən heç nəyə qaçırtmadım ki təsadüfən. Yox. Buradan, buradan da bura. Uf, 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 uf. Hal-hazırda bu oyunu oynayıram və Bakının havası hal-hazırda belədir, yəni. Eyni. Aha. Maska. Maskadır yoxsa nə də ailə yadigarı zirzibili. O tərəfdə xəzinə var. Görəm bunu yandırmaq olur qızlarla, yox. Onda deməli ancaq uşaq lazımdır ora. Yani oradaki sandığa mən getmək istəyirəm. Oradaki sandığa necə gedim? Hə, gördüm, başa düşdüm. Əla. Oradaki sandığı açmaq üçün mənə uşaq lazımdır. Oh. Ha bax. Ona bax, nə qəşətdə bu. Oo, oo, nə qəşə hərəkət idi o. Diyan, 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 diyan. Burada o. Bu nədir? Qırmızı yanır, ona bax. Qəribədir. Bəlkə onu onunla vurmaq olur. Diyan, burada yəqin hardasa alov çiçəyi var. Ki mən alov çiçəyinlə götürüm. Atım ora. Başqa yolu yoxdur çünki. Aha, orada o var. Oradan ora çıxa bilmirəm. Buradan gəlmişəm. Orada da odur. Nə bilim. Most proklet. Uyda. Ba onu ha, ba onu öldürməliyik. Ba onu öldürməliyik, ürəyini götürməliyik. Helheimin qüdrətini daşıdı o. Sən onun ürəyi lazımdır. Ürəyini götür və çıxaq gedək. Buna bax. Döyüş, döyüş. Buna bax, ala. Bu nə? Oy, ay. Ay da istəmirdim. Baxmaq istəyirdim hələ. Ay da. Bir ona baxın, o nədir elə orada baxan? Qartaldı nədir, o nədir elə? O niyə elə o boydadır? Mən elə bildim son qalan nəhəng şeydi. İlan, Yormugand. A, o Midgardda qalan son nəhəngdir. Buna baxın, bla, quşun yekəliyinə baxın. Əjdahadan nə məyə az, az qalı ilan boydadır. Uzaqdan belə nəhəng görünür də bu. Bir dənə buna baxın. Oy da. Nəysə, bununla dalaşmalıyıq. A, amıq, düş dalaşaq. Maman necədir? Mamanla salam söyləyərsən. Sıra az əsəbləşdi bax. Nə var da bax. Aha. Matur Helson. Oo, uşaq da yoxdur, kömək eləsin bizə. Bizə axı uşaq kömək eləyirdi həmişə fikir ya belə qaranlıq şeylər olanda. Aa! Partladırmış o məni. Aha. Çox pis. Çox pis. Ləzzət eləməli. Döyüş ağır olacaq.
Ha. Çünkü neyse, döyüş ağır olacaq ama udacaq da. Aha. Aha. Düz mü elədim? O yenə. Ha, bilmirdim, bağışla. Bəlkə nəsə eləməliyəm burada. Ha, bu gəlib bunu vurmalıymışam elə. Bax, canım yaxşı da hələ öz aramızdır. Aa, nətər elədi onu? Bir dənə də qoy yansın. Yanma effekti qoy. Aha, başa düşdüm, başa düşdüm. Başa düşdüm. Bu deməli bir dəfə, iki dəfə, üç dəfə, neçə dəfə. Aha. Dörd dəfə. Bir dəfə də belə qoy. Aha, yo, əzbərlədim yo. Oh. Pis dəydi ha o. Fərqi yoxdur. Bunu döşədin, yanındakıları döşədin. Ah! Belə şey də olur. Buna belə şey də bacarıq. Ha, bunu bilmirdim bax. Aba bunu bilmirdim bax. Yaxşı şey deyil o. Ah, şu bir dənə vurmaq lazım idi. Köş eləməsən. Ah, sandıq. Aha! Bir. Oy. Bir dənə belə yandır bunu, yansın bu öz-özünə biraz. Aha, indi mən bayaqdan cana fikir vermirəm, amma can lazımdır. Aha. Bəli, mənim bəxtimə də axı, septim atsa can götürmək istəsin. Naha elədi, nətər elədi, oho! Cındıra bax, daş atır uzaqdan. Kişilikdən deyil axı daş atmaq. Arvat kimi döyüşmə! Daş sad atır mənə burada. Aha, poxa düşdük. Bir. Elə birdə də qaldı. Bundan nəsə çətinləşdi dalaşmaq. Harada da bu xiyar? Gör bir yerdə durur. Ayda. Şo, utduq bunu. Utduq bunu. Hardan bilirəm? Oy, hələ udmadı. Hoppa marş hop demə. Bax, indi düşdü, bax, qırmızı olacaq. Aha. Qəşək, götündən qılınc, şey, qalxanla bir dənə. Şo. Şo, gördünüz, qırmızı işarə. İf, şo. Əslində, belə indi fərqinə vardım ki, içimə soxul oynayırdım bayaqdan. Çünki fokuslanmışdım qılıncların möhtəşəmliyinə. Hə, bir də ki döyüşə, döyüş biraz çətin idi. Uy da, kayf. Bunun ürəyi lazımdır bizə. İndi ürək. Biraz əlini çirkləndirməli olasın. Quş bizə baxdı, uğraşdı bizə baxdı. Ki, nə var sənə? Aha. Səliqəli şəkildə, səliqəli şəkildə, kvadrat şəkildə. Uff.
Fondakı mahnıya bax ha. Ha, bası saxlamalıyam. Daha doğrusu tez-tez vurmalıyam knopkanı, yaxşı. Düyməni. Aha. Aha. Bundan ötürü gəlmişdi bura. İndi qayıda bilər ya. Sən nə elədin ola? Yazığın mı gəldi buna? Сердце у меня. Рэмендаде. Ничего не нужно. Башка наса лазымды. Все, hazırdı. Burada kalmasan yaxşıdır. O ne dala? Зевс. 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 Мой отец. Атам. Сен атан Зевс-ди? Ha, derinde her şey aydındı. Что это за место? Bu ne yerdi? Не ходи туда. Ora heç vaxt getmə. Yaxşı mı? Başa düşdün mü? Yaxşı, bir dənə orada sandıq var, onu götürüm sonra qayıt. Почему он здесь? O niyə burdadır? Это невозможно. O mümkün deyil. Это просто иллюзия. O sadece иллюзиядır. Хельм учит своих обитателей картинами из их прошлого. Aa, bu qılıncı gücləndirmək üçündür, Kaos Alevi, zor. Qəşəy, qəşəy, qəşəy. Mənə onsuz da lazım da deyil. Şey eləmək, sən de. Orada gedib. Nəsə bir pox yemək. Bu nədir bax? Bu nədir? Pst. Brok? Я не должен здесь. Mən burada olmamalıyam. Вот холод. Çox soyuqdur. Скорей, давай мне клин. Çubuqlarını ver görüm mənə. Я же сказал, что. Ә, ver kömək eləyəcəm də amur. Ver. Hala. Мои инструменты в Мидгарде. Mənim instrumentlərim Midgardadır. Bir dəqiqə qayıdacağam. Ты не думаешь, что он их спёр? Sən inanmırsan, düşünmürsən ki, oğurladı onları. Yox, oy da nə tez gəldi la. Короче, прицелься в волшебный огонёк и бросай их. А, açdıq bunu. Bu nədir? Helin küləyi. 10 saniyə saxlayır. Он в тот маленький шарик, который висит в середине двери. А, bunu belə eləyirəm, 10 saniyə vaxtım var. Sonra belə eləyirəm, qapı açılır. Aa, sağ ol, deyir, səndən gözləməyə bilərəm, amma gedirəm. Təsarrufatımı soyutmamış. Arada elə bilir. A, deyir, bəlkə deyir, arada düşünürəm ki, beyni sağlam deyil. Mənə çox maraqlı deyir orada olan. Bu quş çox maraqlıdır mənə. Bax, körpü bağlıdır. Nəysə, bizə demişlər ki, nə olur olsun, ora getməyin də. Getməyək. Nəysə, məncə bu bölümü burada bitirmək olar. Bu epik quşun fonunda və epik qılıncların fonunda. Ən sevdiyim bölüm oldu. Çünki bu möhtəşəm qılıncları nəhayət əldə elədim. Yəni, düşünmürdüm ki, nə vaxtsa gələ biləcək. Daha doğrusu düşünürdüm ki, bu qılınclar gələcək, amma inanmırdım. Və əldə eləməyim bu qılıncları çox möhtəşəm oldu. Yəni, daha eyləncəli oldu. Siz bu qılıncın gözəlliyinə baxın. Düz deyə paslanıb pis günə düşüb, amma məncə cücələr onu bərpa eləyəcəkdir, məncə. Videonun sonu. Növbəti videolarda görüşənə dək. Hələlik.